hoş gördük değerli izleyiciler. Savaşçı sizinledir. Bildiğiniz gibi son günler Azerbaycan'da baş veren hərbi siyasi hadiseler, Türk ordusunun Azerbaycan'a gelmesi, Türk ordusunun Azerbaycan ordusuyla bilgi təlimleri ve bundan narahat olan şimal ve canlı konuşularımızın təxribat yönümlü hadiseleri, bütün bu olan hadiselere aydınlık getirmek için studiyamıza qonaq dəvət etmişik. Qonağımız Polkovnik İsa Sadıqovdur. Hoş gördük İsa Bey. Kemal Bey, axşam xeyir olsun. Dinləyicilər de salam deyirəm. Axşam xeyir olsun dinləyicilər. Hoş gördük. İsa Bey, bildiğiniz kimi özünüz de sosial şəbəkələrdən izləyirsiniz ki, həqiqətən Azərbaycanda son günlər belə deyək ki, qəribə hadisələr baş verir. Türk ordusunun Azərbaycanda təlim məşqə gəlib Azərbaycan ordusu ilə birgə təlimlərə başladığı gündən bu yana ağıl almaz hadisələrin içində Rusiyadan, Rusiya sərhədlərində yerləşmiş nə bilim xalqların topluluğu, Azərbaycana qarşı təxribat xarakterində sosial şəbəkələrdə yayımlar, bugün, hətta bugün belə İran mətbuatının yazdığı şərtlərlə Azərbaycan, əgər Azərbaycan prezidentinin bizə gəlib bizim şərtlərimizə uysa, bizim orada dindar qardaşlarımızın, nə bilim, vətənpərvər qardaşlarımızın Azərbaycan ordusuna dəstək verməsi kimi belə sərsəm sözün əsl mənasında sərsəm bəyanatları var, çıxışları var. Bu barədə sizin fikrinizi almaq istəyərdik. Buyurun İsa bəy, nə düşünürsünüz bu hadisələr barədə? Uzun illər ərzində o təxribatlar qonşularımız tərəfindən olubdur və bu gün də yəni davam edir. Bu ilk dəfə deyil ki, yəni Rusiya tərəfindən maliyyələşən sərayət yaradan həmin o separatistlər uzun illər ərzində radio, televiziya açıb, hətta bilirsiniz ki, Xankəndində orada da kanalları var, açıqlar və onlardan bizə qarşı istifadə edirlər. Bunların qeyd etdiyi kimi dost Rusiya. Bəzi o Azərbaycanda ağzı göyçəklər. İran da uzun illər ərzində sərbəst söz fəaliyyətini Azərbaycan ərazisində göstərirdi o mollalar vasitəsilə. Və uzun illər ərzində Azərbaycana qarşı bu təxribatlarla məşğul olurdu. Ermənistanın yanında olduqlarını bildirirdilər açıq-açıq. Və uzağa getmək 2016-cı ildə o körpülərdir və su anbarlarıdır. Yıllar İranlı birlikdə. O da Azərbaycanın qarşı bir böyük təxribat. Əgər elədirsə, o ərazilərdən bizə qarşı bu təxribatlar törədilirsə, aparılırsa bax bu işlər, biz də onlara qarşı o işləri təşkil edə bilərdik. Axı, bir gün bilirsiniz də, o uzun illər ərzində Çiçin xalqına qarşı hansı soyqırımlar törədildi Rusiya ərazisində. Bilirsiniz, 250 min Çiçin xalqı məhv edildi. Onlardan 40 min uşaq. Çirkezlərdir, Kafkaz xalqları və o biri xalqlar. Biz də bu işləri təşkil edə bilərdik. Necə ki, vaxtı ilə 2003-cü ildə yadınızda da o vaxtları Gürcüstənə qarşı da o azlıqlardan zaddan istifadə edirdilər, Abxazlardan, Asikinlərdən və s. Səqaşili hakimiyyətə gələn kimi öz ərazisində Gürcüstanda həmən o televiziyaları zadı yarattı. Və orada çirkezlər də gəlib, tüm dünyadan çirkezlər gəlib orada görüşlər də keçirirdi, çıxışlar da edirdi. Alla Dudayeva, rəhmətli Coxar Dudayevin həyat yoldaşı həmən o PİK kanalda çıxışlar edirdi. Və bununla da ruslara onların yerini göstərdi. Yadınızdadır da. Bəli, yaxşı xatırlayıram. İblis, Saakashviliyə qarşı, Gürcüstana qarşı ondan irəli gəlirdi. Amma heç sədə bilmədilər. Və bugün də, əgər bugün Azərbaycan özünü belə əciz vəziyyətə salıbsa rusların qarşısında, yəkin o molla rejiminin, belə də olacaq. Və onlar Azərbaycanın güclü olmasını istəməzlər. Əgər istəsəydilər, vaxtı ilə bizim ərazilərimizi işğal etməzdilər. Erməniləri hazırlamazlar, silahlandırmazlar. Bunları bilərəkdən yenə də onlara qardaş, dost, üzr istəyirəm, bu uzun illər ərzində 30 milyardlıq silah sursatın onlardan alınması, onları maliyyələşdirib və bizə qarşı silahlandırması axı belə olacaq. Onlar bizimlə hesablaşmırlar və heç vaxtda hesablaşası deyirlər o vaxtlara qədər ki, burada biz bir güclü devlet qurmadıq. Güclü devlet, güclü ordu demək. Bir güclü devlet qurub və ruslara da sözümüzü deyərdik,
İran'a da sözümüzü deyirdi. O təxribatları biz de bu arazide təşkil ederdi öz arazilerimizde. Onlara karşı nice vaxtıyla deyirəm o qonşular. Ve nəzərə alaraq da yan için Azərbaycan bilirsiniz. Saakashvili hakimiyyətə gələndə axır onun belə geniş bir dəstəyi yox idi. Bir belə qardaş bir devlet yox idi ki gəlib onun yanında durardı ve açıq şəkildə öz mövqeyini bildirərdi. Amma Azərbaycanın yanında uzun illər ərzində, əsrlər boyu Türkiyədir. Və Türkiyə açıq şəkildə bunları elan edir, deyir, yanımızda olduqlarını bildirirlər. Amma o yardımlardan biz imtina edirik. Və özümüzü bax belə əciz vəziyyətə niyə salmışıq? Nəyə görə? Ona görə ki, bugünkülər, onlar kimə arxalanır? Həmən qonşu, o düşman devlətlərə. Onlar tərəfindən tanınırlar. Onlar tərəfindən dəstəklənirlər. Seçkiləri kim tanıyır? Onlar tanıyır. Seçkiləri Azərbaycanda kim keçirir? Onlar keçirir. Belə də olacaq və görürsünüz nə qədər də onların ayağından yapışsan, nə qədər də sən üzr istəyirəm olay yaltaqlıq etsən, yenə də azdır. Ermənilər bu qədər etmir axı. Ermənilər istədiklərini alırlar və istədiklərini diktə edirlər. Bəli, hətta görünən odur ki, bəli, öz kiçik saydığımız öz şərtlərini sürürlər. İrana da şərtlərini sürürlər, Rusiyaya da şərtlərini sürürlər, Fransaya da, Amerikaya da biz bu boyda gücdən bəhrələnə bilmirik və sonunda gəlib həqiqətən daha aciz bir durumla qarşılaşırıq. Siz, Kəmran bəy, mən inanmıram ki, o, deyək ki, həmən o təxribatlar bizə qarşı, Azərbaycana qarşı neyse, yani belə təsir bir iktidarındadır, yani o təxribatlar elə Rusiya tərəfindən, İran tərəfindən. Nəyə görə? Əsrlər boyu burada yaşayan o xalqlardır, azlıqlardır, elə götürək baxın, kimlərdən kim istifadə edirlər. Onlar da bilir durumu burada. Hamımız qarışıb, qaynayıb, qarışmışıq. Hamı da istəyir ki, sivil bir, açıq bir devlet qurulsun, demokratik bir devlet, seçkilər keçirilsin, onların balaları da tamas xəttində qırılmasın, bax belə təxribatlara uymasın. Əgər biz bu uzun illər ərzində o imkanlarla açıq bir cəmiyyət, güclü bir cəmiyyət qursaydıq, yaşayış səviyyəsi, iş yerləri, aylıqlar, İnandırım sizə, o təxribatlara heç şəs uymazdı, heç fikir də verməzdi. Əksinə, biz orada yaşayanları da ayağa qaldıra bilərdi. Orada yaşayanlar da baxardı ki, bu qonşuluqda gör, yaşayış səviyyəsi yüksəkdi, aylıqlardı və s. açıq cəmiyyət bir seçkilər keçirilir. Heç şəsi sıxışdırmırlar, heç şəsi zəhərləmirlər, öldürmürlər. Başa düşürsünüz mü? Orada da qaynayardı. Amma o uzun illər ərzində biz nə etdik? Biz bu sərvəti talan etdik. O imkanlardan biz səmərəli istifadə edə bilmədik. Əksinə, hansısa bir qruplaşmalar onlar istifadə etdi, uğurladılar. Kimi qurdalıyırsa milyardlar altından çıxır. Ölkəni talan etdik və bax bu vəziyyətə saldıq. Yəni həmən o qonşular, ermənilər dediyə elə Rusiyada yaşayanlar. Yaşayış səviyyəsi Azərbaycandan daha yüksəkdir. 3 milyon, 4 milyon Azərbaycanlı Azərbaycanı tərk etdi. Azərbaycanı cəhənnəmə çevirdilər. Və belə müstəqillikdən hamı iyrəndi. Ona görə də gedib orada yaşayırlar. İndi bu gün də deyəndə, bəli, belə götürəndə yaşayış səviyyəsi Rusiyadan daha yüksəkdir. Nəinki burada, Azərbaycanda. 10 minlərlə bizim həmvətənlərimiz Alverə hara gedir, müalicəyə hara gedir, İrana gedir. Və bəllidir ki, orada təsir altına düşürlər. Elə Rusiyanın özündədir. Və bəllidir ki, kimlərdənsə bizə qarşı istifadə edə bilərlər. İsa bəy, deməli, mövzu bir, həqiqətən burada biraz açılanır. Bəli, həqiqət deyirsiniz ki, biz səhiyyə üçün Rusiyaya, İrana üst tuturuq və elə bəralar da, həqiqətən də bəraların elə böyüyü də oradan başlayır. Kim gedir, kimlə görüşür, nə olur, nə baş verir? Maraqlı qaranlıq məqamlardır. Əsas olan bu qərb yönümlü siyasətçi sayılan Paşinyanın
Çox maraqlı məqamdır. Bu hakimiyyətə qərb yönümlü siyasətçi kimi gəldi, qərbin dəstəyinlə gəldi, nə bilim nə rəngli inqilablarda iştirak elədi gəldi. Ancaq sonunda nə görürük? Rusiyanın bunun qərb yönümlü hakimiyyətə gəlmiş bir adama dəstəyi. Bu maraqlı məqam deyil, Misa bəy, siz nə cür düşünürsünüz? Bu necə baş verir ki, bu qərb yönümlü hakimiyyətə dəstək verir Rusiya? Ya, bilirsiniz, mən deməzdim ki, Paşinyan qərb yönümlüdür. Və deyək ki, onu qərb dəstəkləyirdi və ona görə o hakimiyyətə gəldi. Mən qətiyyən bununla razı deyilim. Siz fikir verin, Ermənistan hansısa dövlətlərlə əhatə odur. Onun qərblə hansısa bir əlaqələri ola bilərmi? Türkiyə ilə münasibətləri çox pisdir, kəskindir. Gürcüstanla, Azərbaycanla onun qərbə çıxışı yoxdur. O qərb yönümlü ola bilməz. O demokratik seçkilər kim keçirildi Ermənistana? Ona görə biz onu təqdim edirik qərb yönüllü kimi. Başa düşürsünüz mü? Amma Paşinyan kim olur olsun Ermənistanda hakimiyyətə gələn. O başa düşür ki, o onları, onların yanında dura bilər, onlara dəstək verə bilər, onları qoruyub saxlaya bilər. Özü də belə bir durumda, belə bir vəziyyətdə ki, 20% Azərbaycan torpaqları işğal altındadır. Rusiyadır. Ola bilsin, Paşinyan hansısa bir oyunlar oynasın. Fikir ayrılıqları Rusiya ilə olsun. Amma o demək deyil ki, o qərbə sökənir. O Ermənistanı, həmin dövrlərdə onun Ermənistanı köçürüb, üzr istəyirəm, qərbə aparası deyil axır Amerikaya və ya Avropaya. O çox gözəl başa düşür. Ermənilər də çox gözəl başa düşür. Və ermənilər də bilirlər ki, Rusiya da çox rahatdır. Nəyə görə? Ona görə ki, mən qeyd etdim. Dört bir tərəfdən düşmən ölkələrdən əhatə olunan bir dövlət başçısını etməlidir. Kiməsə arxalanmalıdır. Özü də bax belə bir vəziyyətdə, belə bir durumda. Onda eyfariya var idi. Yəni ki, mən belə demokratik yolla, mən nə bilim o dəyişikliklər, rusların oradan hətta çalışırdı, yadınızdadır belə. Bəyanatları da var idi. Çünki yəni Rus əskərinin öldürülməsi baş verdi. Xalq arasında anti-Rusiya təbliğat gedirdi. Hə, yəni bu gedirdi. O biraz eyfariyada idi. İndi onun hərəkətini zadına görəndə bir görürsünüz. Da, onun hərəkətində zadında bir elə formalaşmış belə deyək ki, siyasətçi deyil. Elə, elə, təbii görünən odur. Bəli, adi bir sıradan bir adam kimi. Bəli. Hə, amma ruslar onu cəzalandırandan sonra indi görürsünüz. Bir balaca gərginlik olan kimi ya müdafiə naziri toyunayan, ya özü, ya xarici işlər naziri hara gedir? Rusiya, Avropaya zada getmir. Nəyə görə? Ona görə ki, nə Amerikanın, nə Avropanın elə bir təsir mexanizmi yoxdur burada. Onlar qura bilmirlər və daxil ola bilmirlər. Nəyə görə? Ona görə ki, Rus kontingenti var. Yəni, orada Rus bazısı var. Deyək ki, Ermənistana əzizsən, Gürcüstana əzizsən vətənlərim. Gürcüstanda durum biraz ayrıdır. Saakaşvili, yadınızdadırsa, Saakaşvili gəldi, o reformaları keçirdi, seçkilərdir, reformalardır, rüşvətdir, insan haqlarıdır, vəzatdır. Və tarixdə ilk dəfə 2006-cı ildə Buş gəldi Gürcüstana. Heç kəs bunu gözləməzdi, təsəvvür etməzdi. Və beləliklə Gürcüstan özünə dostlar qazandı. Avropada da, Amerikada da. Və qısa müddətdə köçülü reformalar keçirdi. Böyük maliyyə dəstəyi gəldi Amerikadan, Avropadan. Və NATO ilə sıx əməkdaşlığa başladılar. NATO-nun kontingentində və xüsusən də Amerika ilə birlikdə, Amerika qoşunları ilə birlikdə minə yaxın gürcü əskəri Afqanistanda, İraqda, yadınızdadır mı? Yəni bu əməkdaşlıq açıq şəkildə başladılar və bununla da özünə bir arxa, özünə bir, deyək ki, bir arxa tapdılar. Amerikanın simasında, Avropanın simasında. Və o mexanizmlər də nədən ibarətdir? Amerikanın hansısa bir az da olsa kontingentini Gürcüstanda yerləşdirdilər. Mütəxəssislər də kontingent. Onlar ki, Gürcü ordusu ilə birlikdə o təlimlərdə iştirak edirlər və s. Gürcü ordusunun reformasından yaxından iştirak etdilər. Amerikalılar. Tam məsuliyyətlə deyirəm. Və bunun qarşılığında nə oldu? Rusiya hücum elədi, böyük bir əraziləri zəbt elədi. Bilirsiniz, Şəmrən bəy, bu 2008-ci müharibədə 3 saat ərzində Gürcü ordusu Xilvalini yox etdi.
Navalny paytaxtı aldı, ələ keçirdi. 9 Rus təyyarəsi vurdu. 263 Rus əskərinin meydini qoydu. Amma Rusiya Ermənistan ərazisindən və bütün ərazilərdən başladılar. Bütün Gürcüstan ərazisini bombalamağa. Hətta Marnaoldi bilirsiniz, oradadır. Bəli, istifadə olunmayan köhnə bazaları vurdular. Sovet vaxtından qalmış köhnə bazaları. Əvvəldən hazırlanmış bir əməliyyat idi və o da bəlli idi ki, Gürcüstan onlara qarşı yəni müqavimət göstərə bilməz geniş şəkildə. Amma bütün Gürcü ordusu post-sovet məkanında ən güclü ordularındandır. Yəni nəzərə alsaq onların o imkanlarını və s. İmkan çərçivələrində, bəli. Profesional baxımdan bunu tam məsuliyyətlə deyirəm. Nəyə görə mən yaxından tanışım. Etdilər və görürsünüzmü? Gürcüstanda bax belə müharibələr, belə təhlükələr, belə oyunlar baş vermir. Razılaşdırılmış müharibələr. Nəyə görə? Ona görə ki, Gürcüstan göstərdi Rusiyaya yerini. Və o təhlükəsizliyini təmin etdi əvvəldən. Bugün ora açıq toxuna bilmirlər. İsa bəy, bak, burada bir maraqlı məqam yaranır da. Bu islahatlar bizdə də eləmək istəyirlər və görüntülər var. İndi hansı səmtdən görüntülər var? Var, bəli. Bugün Avropa yönümlü adamların hakimiyyətə gətirilməsi, tutaq ki, bir qisim Rus adamlarının, Rusiya adamlarının ifşa olunması, bunların vəzifələrdən uzaqlaşdırılması kimi gedən bəzi hadisələrin şahidi oluruq. Buna yenə də qarşılıq göstərirlər. Bir yandan Rusiya, yenə eyni vəziyyətdə bu yandan İran bacardıqları qədər bu nə cür əmələ gəlir? Bu elə də Hasan da əmələ gəlmir görünən. Bilirsən bəy, bax region və xüsusən Azərbaycan elə bilin ki, bölünübdür də belə. Yəni o düşman ölkələr tərəfindən onların dairələri var, maraq dairələri də deyirlər. Sfer vliyanya da. Sfer interesov deyirlər, sfer vliyanya. Özü də onların əksəriyyətinin hamısı həmən o düşman ölkə, bizə düşman mövqeyində olan ölkələr tərəfindən. Və istədikləri siyasətdir. İstədikləri mən nə bilim hərəkətlərdir Azərbaycanda bunu edə bilirlər. Açıq şəkildə keçinmədən. Uzağa getmək. Süleymani məsələsində gördünüz mü nə oldu? Bəli. Yaxşı, necə ola bilərdi ki, müharibə şəraitində olan bir ölkə hansısa bir Süleymaniyə görə məkidlərdə zatda isən verərdilər. Mollalar görürsünüz nə günə salıblar. Bir gün ona görə mollalar belə bəyanatlar verirlər ki, biz öz əsgərlərimizə deyərik belədir, belədir. Bəli, deyə bilərlər. Nəyə görə? Ona görə ki, uzun illər ərzində mollalar müqavimətsiz burada istədiyi işləri görürlər. Hətta Gürcüstanda görürlər. Bizimki orada... Bəli, bərbat durum yaradır. Bəli, birinlə danışıram. Birinlə danışıram, əzizsən vətənləri. Mənə deyir ki, özü də qumda təhsil alır. Deyir ki, burada deyir, bax, türklər gəlirlər, deyir. Ancaq deyir, yardımı, ancaq deyir, sünni kəndlər, burada kəndlər var da, sünnilər. Ancaq ora yardım edirlər. Deyirəm, bunu kim edir? Deyir, türklər edir, deyir. Deyirəm, necə, Türkiyə oradan gəlir, yardım edir. Ancaq sünni kəndləri seçir. Deyir, hə. Yalan təbliğatlar. Deyirəm, bəs İraqda dedim, Suriyada ərəblərdir, özür dilərim, kürdlərdir, hamına yardım edir. Hamı yemən, nə bilim, belə eləyir. Necə olur ki, yəni, Gürcüstana gələndə eləməz orada. Açıq şəkildə, əzizsən. Bəli, açıq şəkildə təbliğat gedir. O mən nə qədər sübut etdim ki, bəs Azərbaycanda Azərbaycan şiədir də. Amma açıq şəkildə uzun illər ərzində dəstək verən Türkiyədir. Gəlib seçmir ki, harada sünnilər harada, şiələr harada. Və qardaş, şiə olaraq qardaş, deyən elə Türkiyədir də. Amma şiə olaraq İran bizə qarşı görün nələr edir. Kimlərlə əməkdaşlıq edir? Molla rejimi İran deyəndə, mən İran xalqı, indi o rejimdir onlar orada. Başda, necə bizim? Başda olan üzr istəyirəm rejimdir. Onlarda da qarşıda olan o rejim. Bəli, elə məqam da budur ki, bax, mən səhər də sosial şəbəkələrdən izlədim. Siz çox doğru qeyd elədiniz, doğru vurguladınız. O qumda təhsil almışlar. Elə bugün mən izlədim bir nəfərin qumdan həqiqətən pis vəziyyətdə təxribat xarakteri, hətta Azərbaycanı bölmə həddinə gətirəcək təxribat xarakteridir. Mən bir-iki yoldaşa zəng elədim ki, bu kimdir? Bu burada yaşayandır, hardadır? Axı bu həqiqətən böyük bir bəlalı şeyə yol açır bu. Dedilər ki, burada deyil, qumda təhsil alan oradan idarə olunur. Yəni, gör, hansı vəziyyətə gətirdilər, düşürdülər bizi. Hətta, gör, iş nə yerə gəldi ki, bugün çox açıq
bütün her yerde yayılıp bu yayımlar kadrolar demeli İsa Bey. PKK'nın İran'a gelip yerleştirilmesi, İran'da təlimlerde yeniden iştirak eləməsi, hatta fikir verin, Cəbrail körpüsündən Qarabağa yerleştirilmesi, Cəbrail körpüsündən. Əlavə olarak Suriyada Suriya qiyamçılarından, Suriya terrorçularından bir yerdə döyüşlərdə iştirak eləmiş əlavə erməni batalyonu varmış. Mən bunu bilmirdim, bugün oxumuşam. Həmin erməni batalyonunu Suriyadan gətirilib, eynən İran vasitəsilə Qarabağa yerləşdiriblər. Bütün bunlar da artıq məlum olduğu bir halda gör nələrə başlayıblar. Suriyada döyüşən, Türk bayrağı ilə döyüşən bir dini qurum, hansı ki montaj ediblər, orada başta əllərində Suriya bayrağı var, o Suriya bayrağı götürülür. Güya ki bunlar hal-hazırda Azərbaycandadır, Vahabilərdir. Nə bilim, bax belə bir çox biabırçı bir vəziyyət yaranır. Bilirsiniz, Kamran Bey, bizim DTX nə ilə məşğuldur? Sizin vəzifənizdir. İrandadır, Rusiyada fərqi yoxdur. Görün, İsrail xüsusi xidmət orqanları yerin altındandır. Hardan olsun, həmən o vaxtilə İsrail xalqına, yahudilərə neyse, yani onlara cinayət törətmişlər. Hamısını yerin altından tapdılar, hamısını cəzalandırdılar. Bəli, hətta 30 ildən sonra belə getdilər, tapdılar. Bəli. Rusiya bugün görürsünüz də, Rusiya açıq seçildə xaricdə olanları, mən nə bilim, xüsusi xidmət orqanları bununla məşğul olmalıdır. İran olsun, Gürcistan olsun, fərqi yoxdur. Ölkəyə qarşı, xalqımıza qarşı kim nə ilə məşğul olur, yerin altından da tapıb gətirməlidir bura. Yerdə, yerində meydini qoymalıdır. Bax, həmən o təxribatla məşğul olan üzr istəyirəm, o xainlər var, Rusiyada və ayrı-ayrı ölkələrdə. Niyə məhv etmirsiniz? Sizin icra başçılarla nə işiniz, nə işiniz var? Müxalifətlə nə işiniz var sizin? Bu xüsusi xidmət orqanlarının işidir. Ona görə biz bu gün deyik. Bilirsiniz? Amma bir şey demək istəyirəm. O istəyir Suriyadan gəlsin, İranın hardan gəlir gəlsin. Biz onlar da bizim kimi insandır da. Əgər onlar döyüşür, deməli biz də döyüşmək iqtidarındayıq da. Deməli biz də döyüşə bilərik. Və uzun illər ərzində əgər bizi həqiqətən döyüşü kimi hazırlasaydılar, və belə məsələlər bizi çəkindirməzdi. Bizi nə edirlər? Bir ki, kürəyə mühtəc qoyurlar. Həmən o döyüşə bilənləri didərdin sağlılar ölkədən. Onlar gedib onun bunun başının, Rusun orada burada baş əyirlər. Qorxudan, polisin. Nəyə görə qorxudan? Ona görə ki, bir balaca nəsə etdi, polis gəlib onun. Həmən o qazandığı, bir ki, kürəyə qazandığını əlindən alacaq. Və belə-belə qorxa-qorxa uzun illər ərzində bir çörək qazanır ailəsinə. Onu da ailəsinin boğazından alırlar. Biz döyüşçü yetişdirmək əvəzinə, bax belələrini yetişdiririk. Döyüşənləri didərdin salırıq. Ona buna, o biri xalqlara hambal edirik. İsa bəy, bu qədər imkanlar ola-ola biz bunların hamısını əvvəldən həmən o rezervistləri hazırlayardıq. Profesional ordu yaradardıq. Və o profesional ordu da legionerlər, Kazaklardan, Üzbəklərdən, o qədər Ukraynalılardı, Moldovalılardı, Gürcülərdi, gəlsinlər, seç gəlsinlər, bilirsiniz nədir? İstəyir PKK yox, kim olur olsun. Valla deyirəm, yerlə bir, Şumla, nə, kimdir o? Gəlsinlər yerləşdirsinlər. Axır 30 milyardlıq deyirsiniz, siz silah sursat, Şumlind, Şumlind və salam. Doğrudur. Necə bir türkülər Şumlayır? Bu heç bir problem deyil. Şumliyev bir yolluq bu məsələlərə son verir. Yoxsa oradan PKK gəldi, bu gəldi, cəhənnəmə gəlir gəlsin. Bəli. Türk ordusundan sıçan deşiyinə girən burada nə eləməlidir, nə eləyə bilər ki? İsa bəy, Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun 5 rayon məsələsi haqqında bildirdiyi fikri eşitmişsiniz yəqin ki. Yəni 5 rayon qaytarılsın. Nə bilim, sonra ora güya ki Rusiyanın sülh maramı deyəndə Rusiyanın heç vaxt sülh maramlı ordusu olmayıb. Rusiyanın işğalçı ordusu var dünyada tarixindən bugünə kimi, yaxın tarixdən bugünə kimi. Yəni 5 rayon qaytarılsın. Bunlar o qədər əminliklə danışırlar və etiraf elə bil ki etiraf edirlər ki, elə bunu həqiqətən biz almışıq. Elə 5 rayonu qaytarırıq, bununla əlinizi Qarabağdan çəkin. Yəni bu nə anlama gəlir bu İsa bəy? Siz
Söz Kenan Bey, bak siz bir defa da olsun görüpsünüz mü ki Gürcistan'ın Harici İşler Naziri, Prezidenti zadı ya kimse dilenci düşsün bunların arkasınca, Rusların arkasınca torpağımı kaydı. Görürsünüz mü bir defa da olsun? Son dönemde hayır. Görmezsiniz hiç bak. Nerede? Torpaq bizimdi. Biz dilenci kimi niye gelip kimden size torpağı yalvarmalıyım? Biri. İkincisi de görmüşsünüz Rusya size el saldırdı. Bu torpaqları yaptı. Pridnestrovya'da, diyelim Ukrayna'da, Gürcistan'da işgal eden, işgal altında saklayan ve çirkin oyunlarını orada kuran Rusya'da. Siz bunun kuyruğundan neye tutupsunuz? Orada halletti mi? 45. ildən bəri Yaponiya ilə hələ sülh sazişi imzalanmayıb. O Kurilski Astrava və s. orada o arazi problemləri var o, onların arasında. Özü də o sifətə bir baxın, tozu istəyirəm. Lavrov və ümumiyyətlə o, onların. Onlar kimdir ki, onlar bizim torpaq məsələsimizi həll etsin. 5 rayon. Sen kimsen? 5 rayon, 7 rayon. O torpaq Azerbaycan'ın. Sen gelip özür dilerim. Burnunu donguz kimi sokupsan Suriye, Irak'a, Libya. Öyle. Venezuela'ya zada ben ise öz torpağıma sahip çıkabilmere. Yaxşı olmazdı mı ki? Bak, indi götürey. Yaxşı. Eğer evveller imkanlarımız mehdud idi de. Türkiye'de bir ilə fəal deyildi, aktiv deyildi. Ama indi isə Türkiye Suriyada da burnunu gördü, Irak'ta da burnunu gördü, Libya'da da burnunu gördü. Bütün dünya bir meydan okuyor. Fransa'da geri çekildi. Amerika'da da məcbur oldu hesablarsın. Bugün Türkiye kimi bir qüdrətli, NATO'nun üzvü olan bir qardaş devlet niye burada olmamalıdır? Niye onun bazaları yerleşmemelidir? Niye Türkiye bu meseleni halletmemelidir? Niye Türkiye dememelidir? Ne çarayın kaytaracağını? Niye Rusya demelidir? Sen niye Rusya gidersin? Meryem niye Rusya'dan biz bunu işitmeliyiz? Yani hemen o Primakova yübileyi keçiren o özür istiyorum o kadın var. Bəli, bəli, bəli. Slavyan Üniversitesi'nin rektoru. Bütün o separatistleri, o hainleri, satkınları, o casus şəbəkəsini orada yaradırlar, Slavyan Üniversitesində, biləsiniz. Deməli, hətta bugün Səhər Əliyevin, Əli Əliyevin çıxışını izlədim. O, bir, valla, böyük ittihamlar eləyirdi ki, Polat Bülbüloğlunun xalasının yoldaşı Gözalov soyadında bir ermənidir. İndi böyük ehtimalla erməni deyil, Yezid'dir, bilmirəm kimdir, nədir. Bunların Moskva görüşlə bu dəhşət deyil, komandir. Hətta orada ciddi ittihamlar elədi ki, Polat Mədəniyyət Naziri olduğu dövrdə Azərbaycan muzeylərindən çox dəyərli Azərbaycan əşyaları uğurlanıb. Bilsiniz, o gedib mahnısını oxusaydı, o yaramaz, o zürsirəm, alçaq daha yaxşı olardı. Bu yadınıza Dərbənd məsələsindir. Bəli. Sərhəddə ki. Bəli, bəli. Azərbaycan vətəndaşları. Burada, Şamran Bey, bu pandemiya olanda bizim Norvecilər də qalmışlar bir neçəsi o şeydə. Onlar oradan, siz təsəvvür edin, Avropadan hamını yığdılar bir ölkəyə. Sonra buradan təyyarələr göndərdilər, gətirdilər. Hamısını bir Norvecili də kənarda qalmadı. Türkiye eyni şekilde, kardeş devlet, aylarla orada bizim hemvetenlerimiz yüzlerle, minelerle bir defa da olsun o alçak şerefsiz özüne sefir diyen gelip onları ziyaret etmedi, gelip onlarla maraqlamadı. Safo, o PKK'çıdır açık şekilde, PKK'ya himayedarlık eden, PKK'çılar yay aylarında Türkiye'ye karşı o terror akları geçirirdi. Sonra ise gelip Azerbaycan'da oğulları yerleştirirdi. Şimdi bu 5-6 rayon meselesi de nedir? Yaxşı 5 rayon getirip koşulları yeridirik ve koşullar kalır orada. Yaxşı ben yine tekrar edirəm. O rayonların kaytarılması meselesini siz niye üst tutursunuz Rusya? Üst tutun Türkiye. Bəli.
O Minsk grubu ümumiyyətlə ləğv olunmalıdır. Ümumiyyətlə Rusiyanın bu problemin həllindən biz imtina etməliyik. O kənarlaşmalıdır, o düşman ölkədir. Yaxşı, mən indi, mən nəyə görə alırdım, şimdi sonra qaytarım. Və bütün bu məsələlərə, bu həll, bu problemin həllinə biz Türkiyəni, BMT-nin nümayəndələri, ATƏT-in, Rusiyanın, özür istəyirəm, tək başına, qətiyyən, heç o BMT-nin tərkibində də yox. Avropa Şurasının tərkibində əgər hansısa bir qrup məşğul olacaqsa yox. Amma Türkiyə mütləq olmalı. Bəli. Bəli, hətta dünən o, belə deyim da, dırnaq arası şanlı Rus ordusunun Qafqaz təlimlərini izləyirdim. Bəlkə də izlədiniz, rast gəldim, bilmirəm. S-400 raket, bu yeni kadrdır, hə, əvvəl də var idi belə. Atırlar geri yerə, üstlərinə düşür. İsa bəy, bu Azərbaycanda son dönem baş veren həqiqətən də Türkiyə meyillilik, hansı səbəbdən Türkiyə meyilli, Türkiyə qardaş dövlətdir və bundan yaranan elə bil ki problemlər. Hesab edin, Suriyadan gələn Rusiya təyyarələrini, döyüş təyyarələrini Azərbaycan hava məkanına buraxmadı, aerodrom, aeroportlara inməyə icazə vermədi və bunlar getdi Türkmənistana. Bu mövzu haqqında bilginiz var mı? Bilirsiniz, mən inanmıram buna. Biri. İkincisi, yadınızda da o Suriyada başlayanda, 2015-dəkin Rusiya açıq Suriyada o hadisələr başlayıb, 2011-də başladı. Amma 2015-2016-ya qədər Rusiya bir elə aktiv deyil idi. Amma sonra müdaxilə etdi. Müdaxilə etdi və yadınızdadır da Kaspi'dən sərbəst heç Azərbaycandan heç soruşmurdu. Gedib Kaspi'dən raketlər atırdı. O raketlərdən 4-ü də bilirsiniz İran ərazisinə düşmüşdü. Etiraz edərdi də əmələ o cəsarət var. Siz inanırsınız mı ki, Əliyev deyilə cəsarət var idi ki, o təyyarələri buraxmasın? Yəni efirdə verilən onların dispeçerlərinin səsləri vardı ona görə. Əgər həqiqətən o fakt yerin baş tutubsa, ancaq və ancaq Türkiyənin tələbi ilə, Türkiyənin təsiri ilə, bəli, Türkiyənin göstərişi ilə nəyə görə o məqamda təlimlər keçirilirdi. Bəli. Və onlar döyüş təyyarələri deyirdi, o Rus təyyarələri. O razvedudini, o kəşfiyyat təyyarələri idi. Hə, ona görə bilirsiniz, bəy, mən inanmıram. İnanmıram ki, bunlar zəng eləyib Rusiya etirazını bildiriblər ki, sən niyə Ermənistana 400 ton təyyarə silah sursat göndərir? Heç vaxt inanmaram bunu. Mümkün deyil. İnanmaram ki, yəni bunlar göstəriş veribdir ki, o təyyarələr Azərbaycan üzərindən uçmasın. Təyyarət olsaydı, elementar. Artıq Azərbaycanda uzun illər ərzində bu ad Nəcməddin Sadıxov, Nəcməddin Sadıxov. Ad çəkilir. Neydi o? Elə bunu, bununla da məsələlər bir dərdi. Daha nə o təyyarələr bir də həqiqətən uçardı. Nə bu baş vaxt, bu bağlalar, müharibələr razılaşdırılmış baş verərdi. Hər ehtimalda bütün hallarda, yəni təhlükə var, həqiqətən var. Çünki bu kimlə oyun oynansa da, o boyda Türkiyəni oynadıb bura gətirə bilməzdi. Yox, Kamran bəy, təhlükə var. Həmişə də olubdur. Amma bu təhlükəni yaradan rejimdir. Bu bir mənalı şəkildə. Təhlükəni yaradan rejimdir. Nəyə görə? Ölkəni talan etdilər. Sərvət yoxdur. Deyək ki, ordunu qurmadılar. 18 yaşında uşaqlar 70-80% ordu bugün təmas xəttində. Bax, deyək ki, Kəmran bəy, siz hərbiçisiniz, o vaxtı da hərbidə olubsunuz. Ölkə talan olunubdur. Və bu pandemiya göstərdi ki, pul zadı yoxdur fonda, yalandı hamısı. Əksinə, o ştraflardan zaddan büdcəni doldurub, haradasa nəsə edirdilər. Bax, müharibə başlayırıq, yox. Müharibədə o zapası deyirlər də indi. Bunu mən üzr istəyirəm. Ehtiyatlar. Bu ehtiyat deyəndə nəyi nəzərdir? Prodovolstvenniy zapası. Axır, biz əlavə uzun müddətli olsa, əlavə ordudan başqa bu təlim meydanlarında zadda 10 minlərlə İnsanlar cəlb olunacaq, onların da ən azı
yeməyi 3 dəfə yeməkdir, qalmaq yerləridir, şəraitdir, silahlanmasıdır. Döyüş getdikcə ya, döyüş getdikcə də bizə sursat lazım olacaq. Mərmilər, silahlar, sonra texnika, döyüş texnikası sıradan çıxacaq, yox. Ya nəsə olacaq, onlara ehtiyat hissələri lazım olacaq. O texnika lazım olacaq. O sursat, bu milyardlardır, əzizən vətənlərim. Milyardlardır. Bu prosesdir yani. Özü də nə ediblər? 70-80% deyək ki, o alınan da o silahların əksəriyyəti Rusiyadan alınıbdır. Rusiya bilir ki, yani Türkiyə Azərbaycanın yanındadır. Sabah o təhlükə yarana bilər ki, onlar müharibəyə başlayıb torpaqları azad edə. Və bununla da bütün satışı dayandırırlar. Həmən o 30 milyardlıq silah sursat nəyə çevrilir? Metaloloma. Necə 93-cü ildə? Bax, belə bir halda biz qalırıq nə? İplik vəziyyətində. Yaxşı, Türkiyə qardaşdır. Verər orada, orduda zıddır. Amma bilirsiniz nədir? Biz bu müharibəni, bax, bu tədbirləri görmək üçün bizə vəsait lazımdır. Pul lazımdır. Lazım olacaq prosesdə. Qoy qaytarı, lazıyam. Mən də dəstək verirəm. Bax, açıq deyirəm. Amma xarici ölkələrdə olan bütün o milyardlar, hamı qayıtsın, hamısı Azərbaycana. Onu saymaq olar nə qədər oğrayıblar, hara çıxardıblar. Gürcüstanda və ayrı ölkələrdə. Qayıtsın ki, mən bilim sabah da biz hamımız bilək, bir xalq olaraq bilək ki, sabah müharibə başlayanda bizim o imkanlarımız var ki, o texnika da alaq, mərmilər də alaq. Axır bizim ailələr var. Deyək ki, bir nəfər getdi döyüşə, onun 3 nəfər uşağı var öydə. Onu kim yedizdirəcək? Hökumət yedizdirəcək. 190 manat verdi mi ki, o... Bəy. Bəziləri o tez-tez müharibədən danışanlar, mən çox istərdim ki, elə onlarla birlikdə, onlar kimsə bir komandanlıq etsin, mən də qoşulum olara bu o ki, müharibədən ağzı dolusu danışır. Bir gedək bir müharibə, bir görüm. Bu müharibə bunlar üçün elə şirindir. Necə üçün vaxtı ilə də, bax, Kəmran bəy, 93-cü ildə bunun atası gəldi, çağırış etdi, 33 batalyon səfərbər etdilər. 36 batalyonu bir il təcrübəsi olan, döyüşlərdə iştirak edən batalyonları ləğv etdilər. 2 aydan sonra, 3 aydan sonra səfərbərliyi elan etdilər, 33 batalyon yığdılar. Təklif etdim ki, onları briqada, korpus şəkilində formalaşdıraq, qoyular hazırlıq getsin. Noyabr, dekabr, yanvar, fevral, martın sonu, aprelin əvvəlləri qış əməliyyatına başlayaq. Bunlar dedi, yox. Dekabrın ortalarında başladı savaş. Mənə də 4 batalyon göndərdilər qar bölgəsinə. 2 batalyonu mən, indi Kədəbəylilərə baxır, onların yadında olar. Qışda, dekabr ayıydı, 93-cü ildə. Mən Gədəbəydə düzdüm o 2 batalyon, 2 batalyonunu düzdüm, 700-ə yaxın adam idi. Yeni səfərbər olunub, necə kim bir gün səfərbər edib, icra başlılar, bir də vayinkomlar. 2 nəfəri çıxartdım, kim avtomat da verdim əllərinə söküb yıxsınlar, elementar suallar zaddılar. Avtomatı söktülər, yığa bilmədilər. Mən 2 batalyondan 2 nəfər tapa bilmədim ki, mənim suallarıma da cavab versin ki, onları mən dedim, siz bunları etsəniz müharibədən buraxıram. Siz gedirsiniz evə, müharibəyə getməyin. 700 nəfərdən ikisini mən tapa bilmədim. Və elə də bir həftədən sonra onlar getdi. Mən onları onları qoymadım. Qaytardım geri, dedim ki, yox, bunlar hazırlıq keçməyibdir. Qaytardım geri. Qərb bölgəsində bizim rezervlər idi. Müharibəyə başladılar, 2 aydan sonra 5000 əsgəri qırdırdılar. İsa bəy, bu ən azından bir insanlarımızda bu 27 il ərzində həqiqətən də çox iş görmək olardı. Ən azından ruh var, təbii. Son günlər görünür ki, insanlarda ruh var. Bu xalq təbii ki, öz torpağını kimsəyə verən deyil, torpağının qədrini biləndir. Ancaq döyüşmüşlərə, veteranlara, qazilərə, şəhidlərə belə lazımi dəyər verilməməsi. Bilirsiniz, sonuncu şəhidimiz Elçən Məmmədov, Allah rəhmət eləsin, kiçik çavuş. Türkiyə Xarici İşlər Naziri onun adı soyadından xatırladı və şəhidimiz dedi. Bizdə bəlkə soruşsaq onun adını bilən yoxdur. Bu qədər. Kəmran bəy,
Bak, siz müharibədə iştirak edirsiniz ve birlikdə də xidmət etmişsiniz. Ruh yüksəkliyi, bəli. Ama bu ruh yüksəkliyi şey etmək lazımdır. Da? Batkavat deyirlər. Da? Yani her tərəfli mülkəmləndirmək lazımdır. Məndə ruh yüksəkliyi ola bilər. Və indi bak oturmuşuq. Güllə səsi yox, bomba səsi yox, ölən yanımızda, ətrafımızda yox. Bəli, bəli. Ya bilərik. Amma sən orada müharibədə olanda, sənin yanında bir mərmi düşəndə sən bilmirsən nə edəsən, hara qaçasan, necə gizlənəsən. Sözünüzün. Müharibə zamanı çir deyil. Yadımdadır gələndə. Hələ 3-4 kilometrdən nəsə tank görünür, nəsə bir düşür. Pulemyot avtomatda 30'dur, 2 tane o magazindir, 3 magazin, hamını boşaldır, avtomatı dağıtıp kaçır. Düşman geldi. Başa düşürsünüz mü? Bəli, bəli. Ruh yüksəkliyi o demək deyil ki, o ruh yüksəkliyi ilə biz gedib düşmana qalib gələcəyik. Bəli, inşallah ki, Türkiyəli qardaşlarımızla bu barədə, yəqin bu barədə xüsusi məşğullar, hətta eşitdiklərimizə görə yüksək səviyyəli, həqiqətən yüksək səviyyəli təlimlər keçirilir. İnşallah ki, yaxın zamanda torpaqlarımızı da azad edilərik. Təşəkkür edirəm İsa bəy, çox sağ olun. Vaxtınızı, dəyərli vaxtınızı ayırdınız, minnətdarım. Sağ olun, dəvət üçün sağ olun. Sağ olun İsa bəy, təşəkkür edirəm. Çox sağ olun əziz dinləyicilər. Vətən sağ olsun, sizlər sağ olun. Sizinlə mən, Kamran Güllər.